Salam müəllimlər. Bildiyiniz kimi artıq virtual məktəbdə dərs tədris etməyə başlamışıq və bu zaman müəllimləri bəzi suallar düşündürür. Hansı ki bu müəllimlər sinifdə, offline rejimdə dərs keçən zaman sinifi iki qrupa ayırırdılar və dərslərini o cür tədris edirdilər. Burada müxtəlif fənlərdən söhbət gedə bilər. Məsələn, bu fənlərdən biri də ingilis dilidir. Yəni, sinifdə ingilis dili tədris olunan zaman sinif iki qrupa ayrılmalıdır və dərslər ayrı-ayrı qruplarda ayrı-ayrı müəllimlər tərəfindən tədris olunmalıdır. Və müəllimlərdə sual yaranır ki, biz bunu virtual məktəbdə necə reallaşdıraq? Bu videoda siz bu sualınıza cavab tapa biləcəksiniz. Deməli, bunun üçün biz nə edirik? Sinifə daxil olduqdan sonra eyni fənnə aid iki ayrı ayrılıqda kanal yarada bilərsiniz və həmin kanala şagirdləri ayrı ayrılıqda, yəni hərə öz qrupunun şagirdini kanala daxil edə bilər. Bunu necə edirik? Kanal yaratmaq üçün olan menüya, yəni Dabavit kanal hissəsinə keçid etdiyimiz zaman bu hissədə bizə təklif olunur iki cür kanal yaratmaq. Birincisi standart kanalların yaradılmasıdır. Yəni bu kanal bütün qrupda olan, sinifdə olan üzvlər tərəfindən görünür. İkincisi isə bağlı kanalların yaradılmasıdır. Hansı ki bağlı kanallar yaradıldıqdan sonra ancaq ora əlavə edilmiş üzvlər tərəfindən kanalda baş verən fəaliyyətlər izlənilə bilir. Deməli, biz ikinci kanala müraciət etsək, yəni bağlı kanal yaratmaq üçün əmri kompüterə veririk. Kanalın adını, kanalın yuxarı, yəni bu açılmış çərçivənin yuxarı hissəsinə qeyd edirik. Tutaq ki, eyni adlı bizdə iki kanal olduğuna görə biz onları fərqləndirmək üçün, məsələn, ingilis dili birinci qrup və yaxud da ingilis dili ikinci qrup bu kimi, yəni adlarla siz öz kanalınızı adlandıra bilərsiniz. Kanalı adlandırdıqdan sonra biz davam etmək üçün Daliyə əmrini kompüterə veririk. Verdiyimiz zaman artıq bizim gizli kanalımız yaradılmış olur və kanal yaradıldıqdan sonra biz bu hissəyə kanalda artıq üzv olmuş, yəni sinifə daxil edilmiş şagirdlərdən hansılar ki bizim ingilis dili dərsində bizim qrupumuzda olacaq, həmin şagirdlərin adını bu hissəyə bir-bir daxil edirik. Məsələn, hal-hazırda mən bir şagird üzərində bunu göstərəcəm. Sinifdə artıq şagird kimi yerləşdirilmiş şagirdi seçirəm. Seçdiyim zaman artıq şagirdin adı bu hissəyə daxil edilir. Eyni qayda ilə sizin qrupda neçə şagird varsa siz hər birini bu hissəyə daxil edə bilərsiniz və daxil etdikdən sonra Dabavit sözünün üzərinə vurmaqla siz həmin şagirdi öz komandanıza daxil etmiş olursunuz. Bu nə deməkdir? Bu deməkdir ki, artıq ingilis dili birinci qrup kanalında baş verən video konferansı, eləcə də bütün yəni fəaliyyətləri, yüklənilmiş fayllar və s. yəni ingilis dili birinci qrupun daxilində nə baş verirsə, onu ancaq bu kanala daxil edilmiş müəllim və şagirdlər görə bilir. Sinifin digər şagirdləri və müəllimləri bu kanalın içərisində baş verən fəaliyyəti izləyə bilmirlər. Videomuz bu qədər. İnşallah